Sumqayıt şəhər 2 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzində sağlamlıq imkanları məhdud uşaqlara həsr olunmuş Mənim Dünyam adlı sərgi təşkil olundu. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Sərgi haqqında ətraflı məlumat verən dərnəyin rəhbəri Xoşqədəm Əliyeva bildirdi ki, sağlamlıq imkanları məhdud insanlar cəmiyyətin ən çox qayğıya ehtiyacı olan təbəqələrin biri olduğundan onlara qarşı diqqətin artırılması mühüm əhəmiyyət kəsb edir. Daha sonra tədbir iştirakçıları sərgi ilə tanış oldular. Qeyd edək ki, Birləşmiş Millətlər Təşkilatının təşəbbüsü ilə dünya miqyasında keçirilən 3 dekabr Beynəlxalq Əlillər Günü ümummilli lider Heydər Əliyevin müvafiq sərəncamı ilə 1994-cü ildən etibarən Azərbaycanda da qeyd olunmağa başlayıb. Ayağa dur, Azərbaycan, sənin bəyəm. Səndən qeyri biz hamımız ölə bildik. Nə bahar çağında daşan çayın səsidir, nə budaq-budaq gəzən quşların nağməsidir. Tədbirdə çıxış edən 2 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Faliz Ortuxanov vurğuladı ki, ölkəmizdə sosial qayğıya ehtiyacı olan bütün insanlar kimi sağlamlıq imkanları məhdud insanlar da daim dövlətin qayğısı ilə əhatə olunur və onların problemlərinin həlli hər zaman diqqət mərkəzində saxlanılır. Xüsusi qayğıya ehtiyacı olan bütün vətəndaşlar kimi əlillərin də rifahının yaxşılaşdırılması, onların problemlərinin həlli Prezident İlham Əliyevin daim diqqət yetirdiyi məsələlərdəndir. Daha sonra Sumqayıt şəhər təhsil şöbəsinin nümayəndəsi Cəmilə Fəyyaz və digərləri çıxış edərək, əlillərin sosial vəziyyətinin yaxşılaşdırılması, onların cəmiyyətimizdə bərabər hüquqlu üzv kimi yaşamaları üçün zəruri tədbirlər həyata keçirildiyini qeyd etdilər. Şagirdlərin ifasında ədəbi-bədii kompozisiya nümayiş olundu. Dayağımsan sən dünyada, doğmanam, ey mehriban, ey qəhrəman Azərbaycan. Bədəni başdan başa, şəhərləri, kəndləri, cənnət görmək istəyən Azərbaycana gəlsin. Aynen. Tədbirdə qaliblər fəxri fərman və hədiyələrlə təltif olundu. Bu uşaqlar bugün bir aləm sevinclərini gətiriblər bizlərlə bölüşməyə. Onların sevincinə şərik olduq. Bugün bu sərgidə onların əldə etdiyi bu kiçik uğur onların gələcəyinə, böyük uğurlarına bir yol açır. Əgər bugün mənim dünyamda sərgi, şəkilləri, əl işləri göstərilirsə, əminik ki, inanırıq ki, gələcəkdə daha böyük, möhtəbər bir sərgilərdə onlar iştirak edəcəklər. Biz buna inanırıq. Gülü Abbasova, Elbrus İsmailov, Dünya TV.